31 günü oğlumu narkobaron evine dəvət edib, oğluma hamısı kimyəvi yani, vurum mu, yoxsa verib ki bu. Prokuror bu işi burada olan insanları gizlədir. 18-ci polis bölməsinin ərazisinin Qarabağ küçəsində çox sayda narkobaronlar var. Kanalımıza müraciət edən Əflatun Həsrətov bildirir ki, onun oğlu Vüsal Həsrətovu narkotacirlərdən biri evinə dəvət edərək ona narkotik vasitə veriblər və nəticədə onun oğlu dünyasını dəyişib. Əlavə edir ki, prokurorluq hadisə yerində olan şəxsləri gizlədir. Şikayətçi deyir ki, Nərimanov rayon 18-ci polis bölməsinin ərazisində Qarabağ küçəsində narkotacirlər var və bu hala aidiyyatı qurumlar laqeydlik göstərdiyini qeyd edir. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək köməklik göstərilməsini xahiş edir. Qeyd edək ki, videoda səslənən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Hörmətli Ali Başkomandan, hörmətli Prezident, oğlum Həsrət Ömürsal Əflatun oğlu. 31 günü oğlumu narkobaron evinə dəvət edib. Oğluma hamısı kimyəvi maddəni vurum mu, yoxsa verib ki bu, yəni mən orada olmamışam, yalan deyirəm. Burada olub 3 və ya 4 adam, prokuror bu işi burada olan insanları gizlədir. Yəni ki, heç bir kamera görüntüləri aparmır, işə laqeyd yanaşır. Mənim evladım Əsrət Ömürsal. Qarabağ, 2-ci Qarabağ savaşının iştirakçısıdır, könüllü olaraq. Bu medallar da sizin imzanızla ona verilir. Sizdən xahiş edirəm, mənim oğlumun qanı batmamaq üçün mənə köməkliyi göstərəsiniz. Məni kimi valideynlərin gözü yaşlı qalmamaq üçün Nərimanov rayon 18-ci polis bölməsinin ərazisinin Qarabağ küçəsində çoxlu sayda narkobaronlar var, göz yumulur, cənab prezident. Sizdən xahiş edirəm. Göstəriş verməyinizi xahiş edirəm ki, bu narkobaronlar yığılsın. Bir də ki, cənab prezident, Nərimanov rayon prokurorluğu mənim işimə baxmır, çox laqeyd yanaşır. 12 gündür mənim evladım dünyasını dəyişib, hələ mənə bir valideyn kimi çağırıb ifadəmi almıb. Odur ki, mənə köməkliyə edəsiniz. Sizdən artıq da xahiş edirəm. Məni kimi kasıbların köməkdarı sizsiniz. Sizə qurban olun, mənə köməkliyə edin.